dostlar, siz deyə bilərsiniz mi ki, bir dənə Fars öz dövlətinə satsın? Deyə bilərsiniz? Xeyr, deyə bilmərsiniz. Amma bu günləri Azərbaycan dövlət maraqlarını Farslara satanlar var. Onların başında dayanan, hal-hazırda həbsdə olan, layiqincə cəzasını çəkən Talib Bağırzadədir ki, həmin Talib Bağırzadədir ki, Azərbaycana gəlib Nərdaran kəndində insanların dini inanclarını istifadə edərək ayağa qaldırmaq cəhdi etmişdi. Ona dəstək olanlar kim oldular? Əli Kərimli, Fuad Qəhrəmanlının, Cəmil Həsənlinin, Gözəl Bayramlının ətrafında olan satqın və şərəfsiz insanlar. Hər birisi ateistdir. Nə oldu, dünənə qədər ateist idiniz, indi dindən və dindarlardan yararlanırsınız, indi dindarlaşmışsınız. Siyasətin çirkinliyi bundadır ki, bəzən belə hallarda dindar, dırnaq arası dindarlardan istifadə edirlər dövlət əleyhinə çıxışlarla. Siyasətin çirkinliyi bundadır. Bəs hana Əli haqqı? Hana Kərbəlanın haqqı, Kərbəla faciəsinin haqqı? Hana Hüseynin haqqı? Hana Kərbəla faciəsinin haqqı? İstər Azərbaycan polisinin, istər Nardaran əhalisinin tərəfdən öldürülənlər, haqları hamısı Talib Bağırzadənin boynundadır. Mütləq cavab verəcəyik. Cavab verə bilirsək əgər. Bir də təkrarlayıram. Əgər istər Azərbaycan polisi tərəfdən, istər Nardaran əhalisi tərəfdən öldürülənlər hamısının haqqı Talib Bağırzadənin boynundadır. İndi istəyir özünə Ayətullah desin, istəyir özünə müçtəhid desin, istəyir özünə alim desin, istəyir onu lider kimi görsünlər, amma onların, o öldürülənlərin haqqını Talib Bağırzadə cəhənnəmdə verə bilməyəcək. Beləliklə, şərəfsiz insanlar İmam-ı Hüseyn əleyhissalamdan, dini ayinlərdən və dini inanclardan, dindarlardan istifadə edirlər. O dırnaq arası şərəfsiz, farsları satılan dindarlardan istifadə edirlər Azərbaycan dövlətçiliyini ermənilərə satmaq istəyirlər. Erməniləşmiş bu insanlar, erməniləşmiş insanlardır bu insanlar. Erməniləşmiş bir insanlar.